Salam dostlar, bugün sizləri Big Four proqramı ilə tanış edəcəm. Əvvəlcə telefonumuza daxil olaq. Belə, Big Four-un görünüşü belədir. Daxil oluruq Play Market-ə. Yəni Play Market-ə daxil olaq. Burada sadəcə Big Four yazırıq. Big Four. Aha. Yazan kimi çıxır. Belə bir görünüşü var. Gördüyünüz kimi belə bir ikon görünüşü var. Bu proqramı telefonunuza yükləyirsiniz və daha sonra daxil olursunuz həmin proqrama. Gəlin daxil olaq. Mən artıq qeydiyyatdan keçmişəm. İndi qeydiyyat zamanı bir neçə prosedur var. Həmin prosedurları sizə izah edəcəm. Siz ilk öncə açanda burada belə deyim də bəzi sözlər yazılacaq. Yəni Big Four nə üçündür, nə inir və s. Ya bir-bir baxarsınız ya da birbaşa Skype-ı tıklayarsınız. Həmin belə deyim, məlumatlar silinər və növbəti bir xana açılacaq. Növbəti xanada əziz dostlar belə bu tipli bir yazı gələcək. Burada ki sizin hesabınız var. Burada EOS var və ETH var. Məsələn görürəm ki EFİR-i seçəcəksiniz. Yəni ki EOS seçilmiş olacaq. Siz ETH-yə keçərsiniz. Buranı tıklayarsınız ETH-nin üzərinə və EFİR-ə keçmiş olacaqsınız və I don't have a wallet. Buranı tıklayacaqsınız ki, yeni cashlog yaradasınız. Buranı tıklayarsınız, bu ikinci. I don't have a wallet. Buranı tıklayandan sonra, əziz dostlar, sizə növbəti belə bir pəncərə gələcək. Burada Ether Wallet yazılacaq. Bu cashlogun adıdır. Bunu dəyişdirməsəniz də olar və qalsın belə. Bura şifrəyə qeyd eləyəcəksiniz və bura yenidən eyni şifrəni bura qeyd eləyəcəksiniz və bura quş qoyacaqsınız ki, bütün qaydalara razıyam və Create a Wallet tıklayacaqsınız və sizə, əziz dostlar, səhv etmirəmsə 12 dənə yoxsa 16 dənə dəqiq yanımda deyil söz verəcək. Həmin sözləri belə telefonda screenshot edib yadda saxlamaq olmur. Yəni proqram buna icazə vermir. Sadəcə ruçka ilə bir yerə yazın, amma ardıcıllıqla yazın. Yəni orada necə yazılıbsa siz də həmin ardıcıllıqla bir yerə köçürün ya kompüterdən istifadə edirsinizsə, nə bilim, bloknota yaza bilərsiniz və s. Yəni necə isə əsas orada həmin sözləri eyni ardıcıllıqla bir qeyd edirəm. Ardıcıllıq pozulmadan bir yerə qeyd edin. Daha sonra qeyd edildikdən sonra orada next tıklayacaqsınız və sizdən həmin sözlərin ardıcıllığını istəyəcək və həmin sözləri ardıcıllıqla seçib yerinə qoyacaqsınız və Grid Wallet yenidən tıklayıb öz hesabınızı yaratmış olacaqsınız. Belə. Gəlin artıq daxil olun mən proqrama. Belə, gördünüz ki, məndə hal-hazırda balansda sıfırdır. Bu cüzdan belə deyək də bizə pul verir. Pul nəyə görə verir? Təbii ki, öz raskrutkasına görə, yəni tanınmasına görə. Ona görə də biz də bundan istifadə edib pul qazanaq. Burada bu belə bir işarə var, sandıq işarəsinə oxşuyur. Buranı tıklayırsınız, əziz dostlar. Və növbəti bir belə xana açılır. Burada düşürsüz aşağı. Biraz çox düşdük. Aha, bu göstərilən yerə siz yazacaqsınız 026783. Bu mənim sizə belə deyim də dəvət kodudur. Yəni bunu mütləq eləyirsiniz. Fərqi yoxdur. İstəsəniz mənim dəvət kodumdan istifadə edin və yaxud da ki hər hansı dostunuz bu proqramdan istifadə edirsə onun dəvət kodundan istifadə edin. Əsas odur bura hər hansı bir dəvət kodu qeyd edin. Mənim kodumu burada qeyd edəcəm 026783. Bu kodu mən aşağıda da göstərəcəm. Əgər kim istəsə həmin kodu koddan istifadə edə bilər. Həmin kodu bura qeyd eləyib receive a like back buranı tıklayırıq və bu ilə də bizim işimiz qurtarır. Və müəyyən müddətdən sonra burada yazılıb mən düzü ingilisində o qədər də səlis bilmirəm. Və burada yazılıb ki, bu hər hansı bir period var. Həmin period bitəndən 7 gün sonra bu belə deyim də qazandığımız nə qədər qazanacaqsa bizə verəcək artıq bilmirəm 7 verər, 7 dollar, 8 dollar, 2 dollar, 3 dollar hər nə verər. Bu bizim bu göstərdiyimiz valetimizə, yəni kaş cüzdanımıza gəlib oturacaq. Belə. Yəni çox sadə bir proqramdır. Proqram dinəsində cüzdandır. Sadəcə özünü tanıtmaq üçün pul verir. Siz də istifadə edin bundan götürün. Dediyim kimi kod aşağıda yerləşdirəcəm. Həmin koddan istifadə edib qazana bilərsiniz. Daha sonra əziz dostlar proqram qoyun bir müddət telefonunuzda qalsın. Əgər proqram bizə dediyim kimi pulu versəm mən həmin
məlumat barədə də bir video çəkib yerləşdirəcəm ki, yəni həqiqətən bizə pul ödədi. Belə, əziz dostlar, kanalımıza da abunə olmağı unutmayaq. Belə, video baxdığınız üçün bir dəhə sizə təşəkkürlər. Sağ olun.